Aprelin 10'unda ölkə ərazisində hava yağmurlu keçəcək. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, səhər bəzi yerlərdə yağış yağacağı, yarımadanın ayrı-ayrı yerlərində yağıntıların intensiv olacağı, şimşək çaxacağı, gecə və səhər bəzi yerlərdə isə duman olacağı gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Temperatur gecə 9-11, gündüz 11-13 dərəcə isti, atmosfer təzyiqi 756 mm civə sütunu, nisbi rütubət isə 70-80% proqnozlaşdırılır. Naxçıvanda da sabah gün ərzində yağış yağacaq, şimşək çaxacaq. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. Azərbaycanın bir çox rayonlarında da hava yağıntılı keçəcək, şimşək çaxacağı, ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı, dolu düşəcəyi, bəzi dağlıq rayonlara qar yağacağı, gecə və səhər arabir duman olacağı gözlənilir. Qərb küləyi arabir güclənəcək. Temperatur gecə 8-11, gündüz 15-19, dağlarda gecə 4-9, gündüz 9-14 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.